Salam, kanal 13 Nefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Saytının baş redaktoru Əvəz Zeynalının ölkədən çıxışına qadağa qoyuldu. Qadağa Vergilər Nazirliyinin müraciət əsasında tətbiq edilib. Buna səbəb isə Əvəz Zeynalının 2011-ci ildəki saxta ittiham üzrə hesablanmış uydurma məbləği ödəməməsidir. Jurnalist düşünür ki, Vergilər Nazirliyinin bu cür addım atmasına əsas səbəb onun Mikail Cabbarova sərt tənqid etməsidir. Ural saytının baş redaktoru Əvəz Zeynallının ölkədən çıxışına qadağa qoyulub. Qadağa Vergilər Nazirliyinin müraciət əsasında tətbiq edilib. Bu barədə Əvəz Zeynallı özü məlumat yayıb. Baş redaktor bildirib ki, Türkiyədə təhsil alan övladlarının yanına getmək istəyərkən bu qadağada xəbər tutub. Dünən axşam biz həyat yoldaşımdan bir yerdə Türkiyədə təhsil alan övladlarımızın yanına gedərkən axşam saat təxminən 9-da Sədər keçid məntəqəsindən keçəndə mənə Vergilər Nazirliyi tərəfindən məhdudiyyət qoyulduğu haqqında bildirdilər və təbii ki, məni buraxmadılar və əşyalarımı da götürdüm, geri qayıtdım. Bugün səhərdən etibarən, elə dünən axşam da yazdım bunu və səhərdən etibarən bu məsələnin araşdırılmasına başladım. Məlum oldu ki, nə Ədliyyə Nazirliyinin, nə də Vergilər Nazirliyinin saytında mənə heç bir məhdudlaşdırma qoyulmuyor. Təbii ki, bu haqda da müəyyən yazışmalardan və informasiyalardan sonra bugün istirahət günü olmasına baxmayaraq Vergilər Nazirliyi məni dəvət elədi və 4 idarə rəisinin iştirakından məsələni geniş şəkildə müzakirə etdik. Təbii ki, mən öz fikirlərimdə qaldım, onlar da öz fikirlərində qaldı. Mən bu 4076 manatlıq cərimə cəzası 2013-cü ildə Ağır Cinayətlər Məhkəməsi tərəfindən qoyulmuş cəzadır və 213-cü maddəyə görə qoyulub. 213-cü maddə isə keçən il mənim ittiham haqqımdan, hökmümdən çıxarılıb. Çünki maddə mənim lehimə dəyişib. Və təbii ki, 2011-ci ildə mən həbs olunmuşam, 2014-cü ildə Prezident İlham Əliyevin əfvindən mən azadlığa buraxılmışam. İndi belə bir məsələ yaranır ki, İlham Əliyev mənim üçün yeni bir əfv verməlidir. Çünki əgər bir dəfə əfv verilirsə, o əfv bütün cəzaları ilə bir yerdə ortadan qaldırılır. Hələ bu borc, vergilər, vergi borcudursa, dövlət büdcəsinə olan borcdursa, bu tam ortadan qaldırılır. Ona görə biz bugün məsələləri müzakirə elədik, düzdür Vergilər Nazirliyi məhdudiyyəti qoyub, amma qərara gəlindi ki, sabahda həm vəkilin iştirakından, həm də digər bəzi sənədləri təqdim eləyəcəm. Saat 12-də Vergilər Nazirliyində görüşəcək və məsələni müzakirə eləyəcək. Mən çox ciddi israr edirəm ki, məhdudiyyət dərhal aradan qaldırılmalıdır və məsələ yekunlaşmalıdır. İstanbuldan ay yarım öncə qayıdan Əvəz Zeynalı deyir ki, ona qarşı məhdudiyyət Nazir Mikail Cabbarovu tənqid etməsindən qaynaqlanır. Hörmətli Mikail Cabbarov yeni təyin olunan günündən bugünə qədər mən onu aramsız və aralıqsız tənqid edirəm. Tənqid də demokratiyaya xasdır və təbii ki, həmin gündə mənim Vergilər Nazirliyində bir bəyannamə məsələm var idi. Oradakı o xarabalığı gördüm və tənqid elədim və həmişə də bu tənqidlər davam elədi. Sonra ciddi bir mövzu gəldi ortaya ki, Vergilər Nazirliyi İqtisadiyyat Nazirliyinə birləşə bilməz ki, bugün bir daha o sübut olunur ki, Vergilər Nazirliyi İqtisadiyyat Nazirliyinə birləşə bilməz. Yəni, hər iki qurum bir əldə ola bilməz. Yəni, bu təbiətinə ziddir bu məsələn. Mən çox ciddi şəkildə əminəm ki, bu Vergilər Nazirinin xoşuna gəlməyib, mən onu tənqid eləmişəm. O da bugün Azərbaycanın ən qüdrətli naziridir. Yəni, çiçək burnundadır, yüksələn zamanındadır. Amma mənə idarə rəisləri çox ciddi şəkildə dedilər ki, bu əsla belə deyil. Yəni, bu yeni bir yapılanmadır. Ona görə hamının kim verici, bu vergi borcu var, onların hamısını belə yoxluyurlar. Mən də dedim indi, sabah bu məlum olacaq. Əgər Vergilər Nazirliyinin, Vergilər Nazirliyinin bu rəzidirsə, bu şəxsən nazirlikdirsə, bu qadağa qalxmayacaq. Amma doğrudan da ortada bir qadağa yoxdursa, qərəz yoxdursa, kin yoxdursa, tənqiddən qorxmaq yoxdursa, bu qadağa dərhal qaldırılmalıdır. Çünki bu tip qadağalar ölkənin imicini yerlə bir edir. Hələ mən bu Mikail Cabbarovun çox
normal da bir imici var idi. Bilmirəm, bu hadisənin o imicin gələcəyinə nə kimi təsir olacaq. Amma bu tip hadisələr təkcə nazirliyi yox, təkcə deyək ki, Azərbaycan cəmiyyətini yox, bütün dünyanın gözündən Azərbaycanı salır. İnsanları ilin günün bu vaxtında quldurcasına sən xaricə gedə bilməzsən demək olmaz. Biz hara gedirik ki? 4000 manat nə puldur ki? Bunlar ölkənin büdcəsini talayanlar, 100 milyard manatları yiyənlər, 20 milyard manatı yiyənləri ölkədən rahat-rahat buraxırlar. Biz nə eləmişik ki bu ölkə üçün? Və bunlar qəşəng də bilirlər. Mən bugün o rəislərə də dedim, siz əmin olun ki, mən bu ölkədən heç bir yerə getməyəcəm. Ona görə də ürəyinizi buz kimi saxlayın. Nə zaman imkanımız olacaqsa, dövlətin vergisini o pulu ödəyəcəyik. Əvəz Zeynalı düşünür ki, onun ölkədən çıxışına qoyulan qadağaların bir digər səbəbi də onun Kanal 13 ilə və Reaksiya TV ilə etdiyi əməkdaşlıqdır. Çox ciddi şəkildə bu ehtimal var. Yəni, mən ondan əlavə aldığım informasiyaları, bir neçə gün bundan əvvəl dalbadal aldığım informasiyaları hələ demirəm. Yəqin bizim geniş müzakirələrimizdə deyəcəm, amma mən hər gün təxminən xəbərdarlıq alıram. Yəni, biraz ehtiyatlı olun, yəni, biraz danışıqlarımıza diqqət edin, canlı yayınlarda məxsusən söylədiklərimizə biraz ölçülü olun. Bu tipli şeylər var, bu ölkədə həmişə də olacaq və əz zorucuğun başına gətirilənlər gerçək bir fəlakətdir. Yəni, həm adamı burada çarmıxa çəkirlər, belə deyək, məhkəmələr, həm rayonda. Deməli, adamı həbs elə, kanalını bağla, evini əlindən al, torpağını əlindən al. İndi biz Əziz müəllimin məsələsində çox ciddi şəkildə böyük bir kampaniya aparacaq. Çünki həm Əziz müəllimi həbs ediblər, həm torpağını alıblar, həm evini alıblar, həm də indi məhkəmələri uzada-uzada. Burdan get Bərdəyə, Bərdənin Gülməşəkər hakimləri birdən dəyişsinlər və səni qeyri-müəyyən vaxtda təxirə salsınlar. Ondan sonra, bir aydan sonra bir də get. Yəni, bunu biz çox ciddi şəkildə elə dəyərləndiririk ki, mənə də müəyyən reaksiyalar gəlib, Zaur bəyə də müəyyən gəlib, onlar reaksiyalar gəlib. Bilirsiniz, indi Azərbaycanda nə baş verirsə siyasət və mətbuat sahəsində bunun hamısı bir ssenarinin tərkib hissəsidir. Amma biz bu ssenarilərə biraz sığmırıq və ona görə də biraz o, mən o vaxtı biz MİTA-nı quranda, Müstəqil İnternet Televiziyaları Alyansını quranda da demişdim, indi sanki hökumətdə bəzi qafalarda bir qısa qapanma baş verir. Mən birbaşa həm də bunu ona bağlayıram. Yoxsa, yəni, durduq yerdə. Mən hər zaman getdiyim, gəldiyim yerdir. Pasportu almışam. Ya da bu ölkə adam balası kimi gedib pasport alanda desinlər ki, Əvəz Zeynalı, sənin ölkədən çıxış yasağın var. Yəni, insanlarla tərbiyəli davranmaq lazımdır. İnsanlarla mədəniyyətli davranmaq lazımdır. Yəni, siz məni xəbərdar eləməlisiniz ən azından. Siz quldur döyüsünüz, siz quldur başı deyilsiniz. Siz bu qədər vicdansızcasına və qəddarcasına hərəkət eləməkdən zövq mü alırsınız? Siz istəyirsinizmi ki, adamlar geçsin orada, ağlasın, narahat olsun, tək geçsin? Niyə qoymursunuz işlərimizi planlaşdıraq? Yəni, o baxımdan bu birbaşa azad sözə qarşıdır, həm də MİTA-ya qarşıdır, həm də Əziz Orucova qarşıdır, həm də Zaur Qərbovuna qarşıdır. Çünki bizim birləşməyimiz hələ ki sakit durublar, amma mən baxıram altdan çox ciddi narahatçılıqlar var. Ondan da əndişəli məncə olmasınlar. Çünki hər üçümüz bu dövləti öz canı qədər, öz iki gözü qədər sevən adamlarıq. Geçsinlər, hərə öz işinlə məşğul olsunlar. Cinayətkarları tutsunlar, ölkədən milyardlarla dollarları qırağa çıxardılar. Onların qarşısını saxlasınlar. Ölkədə 100 milyonlarla vətəndaşlara borçları var, iş adamlarının borçları var, iş adamlarının İşığını söndürüblər, geçsinlər, onları həll eləsinlər. Bunlar bizdən nə istəyirlər? 500 jurnalistə ev verir prezident, Əziz Orucovun evini əlindən alır. Yüzlərlə jurnalistə hektarlarla torpaq verirlər, Əziz Orucovun 2 sot torpağını əlindən alır. Belə bir abırçılıq mı olar? Və təbii ki, biz özümüzü də burada yedirməyəcəyik, bu ölkədən də getməyəcəyik. Xarici İşlər Naziri Elmar Məmmədyarov Ermənistanla danışıqlarda irəliləyişlər olduğuna deyib. Nazirin sözlərinə görə, tərəflər arasında konkret danışıqlara keçmək barədə razılıq əldə olunub. Ermənistanın Xarici İşlər Naziri Zöhrəb Nasakyanla növbəti görüşümüz dekabrın əvvəlində Slovakiyanın paytaxtı Bratislava şəhərində keçirilməsi planlaşdırılır. Bunu Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarov deyib. O qeyd edib ki, həmin vaxt Bratislavada ATƏT-in Xarici İşlər Nazirləri Şurasının iclası olacaq və Zöhrəb Nasakyanla görüşün bu toplantı çərçivəsində baş tutacağı gözlənilir. Lakin bununla bağlı danışmaq bir qədər tezdir.
Görüşün yeri və tarixi dəqiqləşəndən sonra bununla bağlı ictimaiyyətə geniş məlumat veriləcək. Elmar Məmmədyarov bildirib ki, Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistanın Dağlıq Qarabağ münaqişəsi ilə bağlı bütün iddialarına və açıqlamalarına dərhal reaksiya verir. Ermənistanın Xarici İşlər Nazirliyi səviyyəsində olan bütün məsələlərə anında reaksiya veririk. Onların Dağlıq Qarabağ münaqişəsi ilə bağlı öz siyasətlərini hansı istiqamətdə yürütdüklərini başa düşmək bir qədər çətindir, deyə Elmar Məmmədyarov bildirib. Nazir deyib ki, danışıqlarda bəzi irəliləyişlər var, ancaq bunlar sözdədir. Biz istəyirik ki, daha konkret məsələləri müzakirə edək. Əslində, tərəflər arasında konkret danışıqlara keçmək barədə razılıq var. Bu da mənim sevdiyim tərsdir. Ümidimiz var ki, dekabrın əvvəlində Bratislavada baş tutacaq görüşdə bunu dəqiqləşdirərik. Onda məlum olacaq ki, Ermənistan substantiv danışıqlara hazırdır ya yox, çünki sənədlər artıq masanın üzərindədir, deyə Elmar Məmmədyarov bildirib. Rusiya Xarici İşlər Nazirliyi Dağlıq Qarabağla bağlı bəyanat yaydı. Bəyanatda Dağlıq Qarabağ münaqişəsinin həllində tərəfləri dəstəkləmək Rusiya xarici siyasətinin prioritetlərindən biri olduğu deyilir. Rusiya Xarici İşlər Nazirliyi bəyanat yayıb. Bəyanatda deyilir ki, Dağlıq Qarabağ münaqişəsinin həllində tərəfləri dəstəkləmək Rusiya xarici siyasətinin prioritetlərindən biri olub və ölkə prezidentinin də diqqət mərkəzindədir. Rusiya Xarici İşlər Nazirliyi münaqişənin yalnız siyasi diplomatik vasitələrlə tərəflər arasında danışıqlar yolu ilə həll olunmasının vacibliyini də irəli sürüb. Eyni zamanda Rusiya tərəfinin həm ATƏT-in Dağlıq Qarabağ məsələsinə dair Minsk bu həmsədirlərindən biri kimi, həm də Azərbaycan və Ermənistanla münasibətləri nəzərə alınaraq Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində bundan sonra da dəstək verəcəyi vurğulanır. Noyabrın 12-sində Azərbaycan ordusu iri miqyaslı təlimlərə başlayacaq. Təlimin əsas məqsədi şərti düşmənin təxribatlarının qarşısına almaqla hücum əməliyyatlarının aparılması zamanı qərargahların və qoşunların idarə etmə orqanlarının hazırlığının, eləcə də ümumi qoşun birlikləri, hərbi hava qüvvələri, hərbi dəniz qüvvələri, raket və artilleriya qoşunları xüsusi təyinatlı qüvvələr arasında qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsidir. Azərbaycan Prezidenti Silahlı Qüvvələr Ali Başkomandanı İlham Əliyevin təsdiq etdiyi plana əsasən noyabrın 12-sində Azərbaycan ordusu miqyasında əməliyyat təlimi başlayacaq. Müdafiə Nazirliyindən verilən məlumata görə 3 mərhələdə keçiriləcək təlimin əsas məqsədi şərti düşmənin təxribatlarının qarşısına almaqla hücum əməliyyatlarının aparılması zamanı qərargahların və qoşunların idarə etmə orqanlarının hazırlığının, eləcə də ümumi qoşun birlikləri, hərbi hava qüvvəsi, hərbi dəniz qüvvəsi, raket və artilleriya qoşunları xüsusi təyinatlı qüvvələr arasında qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsidir. Təlim şərti düşmənin döyüş imkanları nəzərə alınmaqla Azərbaycan ordusunun sərəncamında olan yeni növ silah və hərbi texnikanın tətbiqi ilə dağ, dağ meşə, mürəkkəb radioelektron və real iqlim şəraitində qoşunların qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi və komandirlərin idarə etmə bacarıqlarının artırılması ilə icra olunacaq. Əməliyyat təlimində qoşunların dayanıqlı, fasiləsiz, operativ və gizli idarə edilməsi, qərargahların səhra idarə etmə məntəqələrinin fəaliyyətinin təkmilləşdirilməsi, video konfranslar və fibroptik kommunikasiya xətləri vasitəsilə sərəncam və əmrlərin taktiki və əməliyyat səviyyəsində sürətlə ötürülməsi və şəraitə uyğun olaraq qərarların qəbul edilməsi üzrə vərdişlər məşq etdiriləcək. Dekabrın 23-ündə keçiriləcək bələdiyyə seçkilərinə 13 partiyanın iştirak edəcəyi gözlənilir. Bu barədə Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında komissiya sədri Məzahir Pənahov məlumat verib. Dekabrın 23-ündə keçiriləcək bələdiyyə seçkilərində iştirak etmək üçün müraciət edən siyasi partiyaların sayı 13-ə çatıb. Bu barədə Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında komissiya sədri Məzahir Pənahov məlumat verib. O bildirib ki, Azərbaycan Respublikaçılar Partiyasının dekabrın 23-nə təyin edilmiş bələdiyyə seçkilərində səlahiyyətli nümayəndəsinin qeydə alınması ilə seçkilərdə iştirak edəcək siyasi partiyaların sayı 13-ə çatıb.
Qeyd edək ki, bundan əvvəl Yeni Azərbaycan Partiyası, Vətəndaş Həmrəliyi Partiyası, Vəhdət Partiyası, Azərbaycan Demokratik İslahatlar Partiyası, Böyük Quruluş Partiyası, Vətəndaş Birliyi Partiyası, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası, Milli Dirçəliş Hərəkatı Partiyası, Azərbaycan Demokrat Marifçilik Partiyası, Azərbaycan Sosial Demokrat Partiyası, Azərbaycan Ümid Partiyası və Ana Vətən Partiyasının səlahiyyətli nümayəndələri qeydə alınıb. Gürcüstan noyabrın 27-sindən başlayaraq ilk dəfə Avropa Şurasına 6 ay müddətinə sədrlik edəcək. Qonşu ölkə Təşkilatın Nazirlər Komitəsinə sədrliyi 2020-ci ilin may ayına qədər yerinə yetirəcək. Gürcüstan noyabrın 27-sindən başlayaraq Avropa Şurasına 6 ay müddətinə sədrlik edəcək. Sədrliyin ölkəyə rəsmi təqdim olunması mərasimi həmin tarixdə Strasburqda keçiriləcək. Gürcüstanda rəsmi səfərdə olan Avropa Şurasının baş katibi Mariya Buric ölkənin xarici işlər naziri David Zakalyani ilə görüşdə bu məsələni müzakirə edib. Baş katib səfəri çərçivəsində qonşu ölkənin bir sıra yüksək vəzifəli şəxsləri ilə görüşəcək. Tiflisdə Avropa Şurasının 70 illiyi Gürcüstanın təşkilata üzv olmasının 20-ci il dönümünə həsr olunan tədbirlər və təşkilatın Gürcüstan üzrə 2020-2023-cü illər üçün fəaliyyət planının rəsmi təqdimatının keçirilməsi planlaşdırılıb. Qeyd edək ki, Gürcüstan ilk dəfə olaraq Avropa Şurasına sədrlik edəcək. Qonşu ölkə təşkilatın Nazirlər Komitəsinə sədrliyi 2020-ci ilin may ayına qədər yerinə yetirəcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.